Aldadıldığını iddia edən bir qrup şəxs Prezident Administrasiyası önündə etiraz aksiyası keçirib. Belə ki, etirazçılar bildirir ki, Renaissance Holding şirkəti adından istifadə edən, özünü şirkətin direktoru adlandıran Məcid Məcidov başda olmaqla bir qrup şəxs işə düzəltmə adı altında onlardan müxtəlif məbləğlərdə pullar alıb. Amma bir müddət sonra müəyyən olunmuş tarixdə işə başlamaq üçün şirkətin ofisinə gələn vətəndaşlar ofisin boş olduğunu və şirkətin oradan köçdüyünün şahidi olublar. Aldadılan şəxslər şirkətin dələduzluq hərəkətlərinə hüquqi qiymət verilməsini və bu işdə ölkə başçısının onlara kömək etməsini xahiş edirlər. İşə düzəltmə elə bir cəmadı ki, işə düzəldəcək, maaşın yarısını alıb, sonra nə iş var, nə güc var, nə özləri var, heç nə yoxdur. Bu işə düzəldənin müqaviləsidir. Aha. Şirkətlə müqavilə bağlamısınız? Bəli, bəli. Bu çəkdə polis, özü polis düzəldən agent. Polis formasında. Polis formasında, hə. Aha, əlimizdə sənədlər də var, çox gözəl. Bəli, 4 sağ olsunlar, gəldik. Dövlət rəhbərinin aparatındadır. Qəbul elədilər, sağ olsun, yaxşı qəbul elədilər. Dərdimizlə, problemimizlə məşğul olmağa söz verdilər. Hal-hazırda deyilənə görə o dələduzlardan 2 nəfər rəhbərlər saxlanılıb. Ümumiyyətlə, probleminiz nədir? Bizdə işə düzəltmə agentliyi var, Nizami Məhzundan çıxanda Xarici İşlər Nazirliyindən üzbəyüz. O agentlikdə rəsmi çağırdılar, internetdən nömrə götürmüşük, biz işə düzəldilər. Rönesans Türk Holdingidir, tikinti şirkətidir, dünyanın bir çox dövlətində fəaliyyət göstərir. Biz də ona inanmışıq, möhürlərin. Verilən müqavilələrin əsasında biz işə götürürlər. Kimi dayıya gedirdi, kimi sürücü gedirdi, kimi mühafizəçi gedirdi. Biz də buna inanmışıq ki, bəs bunun möhürü varsa, böyünü varsa, demək, rəsmi işə düzəltmə agentliyidir. Rəsmi bu şirkətdə göndərib başqa şirkətə gedib, müqavilə bağlamışıq və nəticədə bizə müqavilə kağızları verilib ki, 25-i işə çıxırsınız. 25-i də gəlmişik, həmin şəxslər ofisi tərk edib qaçıblar. Biz də müraciət eləmişik Yasamal rayon polis idarəsinə, 27-ci bölməsinə, Yasamalın. Və iş biraz tornuzdaydı belə deyəndə, pis çıxmasın, nəsə uzanırdı. Gəldik, sağ olsun, bu administrasiya müraciət elədik. Burada da sözümüzə eşitdilər, sağ olsunlar. Oradan da nümayəndə gəldi, Pravleniyadan. Məlumat verdilər ki, hal-hazırda 2 nəfər saxlanılıb. İndi hal-hazırda gedirik biz də Yasamal rayon polis idarəsinə görə kim saxlanılıb, nədir? Görə dediyimiz adamlar, Elvin adında şəxsdir, Məcid adında şəxsdir. Əsas baş, dələduzlar bunlardır. Onunla əlaqədar indi məlumat danışı gən olacaq. Bir də qeyd edeyim ki, hətta neçə yüzlərlə adamdır burada, şəxs vətəndaş alınır. Minimum 350 manatdan pul alıblar. Əməkin 50%-ni bəri başdan tələb edirlər. Kimdənsə 400 manat, kimdənsə 500 manat. 800, 1500 manat. 1200 manat da alıblar bu başdan. 1000 manat da alıblar, hamısından alıblar. Biliriz, mən uzaq bölgədən gəlmişim. 50%-ın da bu maaşının 50%-ın başdan alıblar. Telefon vasitəsində zəng edib çağırırsınız, işə qəbul olunur. Xarici ilə ofisə yaxınlaşın. Bu sözlərlə belə bilirsiniz. Demək olar ki, o, biraz da pis çıxmaz, bunlar Kaşpirovskinin bir nümayəndələri idi. Bir milləti gipnoz alına saldılar, hamı inandı. Pulu da nalişini verildi da, nağd pullar ödənildi ki, biz belədir. Əməkin 50%-ni ayın 25-də işə çıxacaq. Hamı inanırdı. 25-i getdik. Müqavilə də yazılıb 25-nə, hamı da müqavilə ilə. Bir nəfər intihası burada bir şey eləmədi ki. Bu nətər holdingdir ki, hamıya pikap verilir, bir dənə yük maşını yoxdur. Bu holding pikap nədir ki? Hamda pikap, hamıya da pikap söz veriblər, pikap maşını. Bizim tələbimiz nədir? Biz hökumətimizdən razıyıq. Heç bir narazılığımız yoxdur bu hökumətimiz. Sağ olsun, bugünkü günümüzə görə minnətdarıq. Bizim tələbimiz odur ki, bizim şikayətimiz təmin olunsun, dələduzlar cəzasını aldı, almadı, bizim pullarımız qayıtsın. Hər tələbimiz yoxdur. Yoxsa başqa, biz də mitingə gəlmişik, nə bir şey. Biz aldadılmış vətəndaşlar haqqını tələb edir, hər tələbimiz yoxdur. Yəni, burada qadınlar var ki, aldadılan, yaxşı kişilər var ki, qadınlar var ki, eləsi var da ki, mən bilirəm, ailəsindən gizlin gedib pul alıb gətirib verib, 400 manat. Nədir ki, gəlb, haradasa dayı işləyəcək, 800 manat pul alacaq. Kreditdən bayma. Və onun anası bacısı yoxdur mu, o fikirləşmir mi? Və o qadının, o uzun saçlının onun ahın onu tutmayacaq mı? Onu yeyə bilməz, yeyə bilməz o. Bir adam pulunu yersən, kütlənin pulunu yenməzsən, üzə çıxsın, cəmaatın pulunu ödəsin, kesin rahat yaşasın. Kesin rahat yaşasın, yoxsa bu Azərbaycandır. Əsası odur ki, cəmaatın pulunu geri qaytarsınlar. Bura Azərbaycandır, bura başqa dövlətlərlə səhv salmasın. Bura Azərbaycandır, Azərbaycanda hər bir qanunsuz hərəkətin qarşısı alınır. Sağ olsun, hökumətimiz, güc strukturlarımız qarşısı alınıb. 2 nəfər saxlanılıb, proses də davam edir, yəqin ki, bunlar da qaytarılacaq, həmin dələduzda cəzasına da çatacaq.
Allah qoysun. Məsələ ilə bağlı qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.